Burada kardeşim 3 tane sual kalıp, biri eşarilerdendir. Necə maraqlıdır? Oxu ya. Hə. 4 tane oxu. Kardeşim, baxın mən məsləhət edirəm hamımıza. Əhl-i sünnənin hədis kitablarını, hədis alimlərini öyrənəsiz, biləsiz. Kardeşim, o qədər lazımsız şeylər var ki, öyrənirik, bilirik, amma lazımlı olan şeyləri görürsən bilmirik. Çalışmaq lazımdır, öyrənəsiz. Elm əhli görəndə, tutanda, yolda, məclisdə, dərsdə bilmədikləri bir soruş. Məsələn, kutubu sitt deyir qardaş. Hansılardır? Sitt də 6-dır. Kutub kitabdır. Kitablar. Bizim 6 kitabımız var. Nə deməkdir bizim 6 kitabımız var? Əhl-i sünnədə məşhur kutubu sitt deyilən bir kitab var. 6 kitabımız. Hansı ki orada hədislərdir. Kitablar çoxdur. Kutubu sitt məşhurdur əhkamlarda. Hansılardır? 1. Zav. Hamısını deyə bilsəz, çox sevinərəm vallahi. Bir imam ardıcıllıqla. Bir imam Buxari. İmam Buxari adı nədir? Nəsrəddin Albani. Kimdir o? Yadda saxlayın. Çox yaxşı olar, qardaşım. Alimlərimizin, ona görə deyirəm, alimlərimizin adını və yazdığı heç olmasa kitabları bilək. Əhl-i sünnə sənsə. Sünnə əhli sən? Hə? Abdülcəbbar. Kimdir Abdülcəbbar? Hanı Abdülcəbbar buradadır? Sünnə əhlidir. Buxarın adı var. Buxari nisbət olunub. Buxara, düzdür? Yerdir. Adı Muhammed İbn İsmail. Yata saxlayın. O kitab yazıb. Səhih Buxari. Səhih kitabı. Kitabın adını kim bilir? Hə? Yoxsa elə səhihdir? Səhihdir kitabın adı. Səhih Buxari. Səhih Əl-Buxari. Yoxsa kitabın adı var? Məşhurdur səhih kimi, amma adı var. Öz adı İmam Buxari rahimahullah. Adlandırıb Əl-Cəmi'u Sahih min hədisi Rasulillah sallallahu aleyhi ve sellem və sünnənihi və əyyamihi. Bunu belə deyirlər. Məsələn, İbn Həcər belə deyir. İbn Salah rahimahullah deyir ki, Əl-Cəmi'ul Musnəd Əs-Sahih Əl-Muxtasar. Muxtasar. Muxtasar niyə deyil? Çünki bütün səhihlər deyil orada. Müxtəsərdir. Min Umuri Rasulillah sallallahu aleyhi ve sellem və sünnənihi və əyyamihi. Hər bir halda bu kitabın adıdır. Səhih kimi məşhurdur. İkinci hansı gəlir? Müslim. Adı nədir? Fikirləşirsiniz. Elə Müslimdir də qardaşın. Müslimdir. Qorxmayın qardaş. Ürəkli olun. Zaur gəl. Qoşul bizə. Aleyküm salam. Müslim İbn Həccac. Adı Müslimdir elə. Kitabın adı nədir? Səhih Müslim. Başqa deyənlər də var. İndi o məsələ dərinliyə gedmirəm. Məşhurdur necə? Səhih Müslim. Müslimin səhih yazdığı kitab. Üçüncü hansı gəlir? Neçə dənə idi? 9 yoxsa 10? 6. Abu Davud. Abu Davudun adı nədir? Kim bilir? Kim bilir adını? Kim bilsə saatimi ona verirsəm, Zahur. Heç kim baxmasın heç yerdə. Girib baxdınız? Kim bilsə saatimi ona verirəm. Heç kim bilmir ki. Süleyman İbn İbnül Əşəs. Adı nədir Süleyman? Kitabın adı nədir? Sunan. Sunan Abu Davud eşitmişsiniz? Sunan Abu Davud. Dayıb. Dördüncü nədir? İmam Tirmizi. Yazdığı Sunan kitabı. Sunan kitabı yazıblar hamısı. Adı nədir Tirmizinin? Kim bilir Tirmizinin adını?
Muhammed İbn İsa Rahimahullah. Sonra hansı gəlir? İmam Nəsai. Adı nədir? Bunlar qardaşım hamısı nisbətlər də. Bunlar hamısı nisbətdir. Bunlar ad deyil yəni. Nəsai. Yaxud məsələn Tirmizi. O ad deyil. Hamısı yerə nisbətdir. İmam Nəsai adı Əhməd İbn Şüeyb. Yadda saxlayın. Qardaşım, gələn dərsdə soruşacağım. Kim bilsə hədiyə verəcəm. Düzdür, saatımı yox. Saatı yerində demək lazım idi. Day. Hədiyə verəcəm kim bilsə inşallah. Gətirəcəm özümdən bir hədiyə. Verəcəm inşallah. Deməli, nə lazımdır? Zara, kitabın adıdır, bir də müəllifidir. Harada qaldıq? Nəsai dedi? Əhməd ibn Şüeyb. Biri də İbn Məcə. Adı Sunəndir kitab, əhsən. İbn Məcənin Sunəni. Muhammed ibn Yezid. Kim dedi? Bilirdin? Maşallah. Muhammed ibn Yezid. 6 kitabdır. Yadda saxlayın qardaşım. Bu kitabların içərisindən ən səhi olan, hansı ki ümmət ittifaq edib. Ümmət qardaşım, biz nə deməkdir? İslam, müsəlman ümməti ittifaq ediblər ki, Buxarı, Müslim səhidir. Sahiheyn. İki səhi kitab. Buxarı, Müslim. Yazdığı səhi kitabla ümmət ittifaq ediblər. Sonra o digər dördü var. Dördü olur axı. Altı idi. Bu ikisini çıxanda dörd olur. Dördündə olan hədislərdə zəif hədislər də var. O dördündə olan kitablarda zəif hədislər də var. Lakin bəzilərində müəllifi özü qeyd edib zəifdir. Bəzilərində qeyd eləməyib. Ondan sonra gələn bu işlə məşğul olan hədis alimləri ki var, bu işlə məşğuldular. İxtisaslarıdır. Onlar bəyan ediblər. Çünki onlar hamısı sənədlə deyiblər deyə. Rahatdır araşdırmaq. Rahatdır məsələn İmam Daraqutni kimi, Yahya bin Ma'in kimi, Əhməd kimi, ondan sonra gələn məsələn İbn Həcər kimi. Bu alimlər nə ediblər? O 4 dənə kitabda olan zəifləri bəyan ediblər. Elhamdülillah. Bəyan ediblər. 6 kitab bildi. Bir də deyə surətlə Buxari, Müslim, Əbu Davud, Tirmizi, Nəsai, İbn Məcə. Zahir biri də var kitabların. Əlavə olaraq fayda üçün deyirəm. İmam Məlikin nəyi? Muvattası. Muvattası. İmam Məlikin Muvattası. Əyyətdə saxlayın, qardaşım. Bir qrup alimlər deyiblər ki, Buxari Müslimdən də qabaqda olan İmam Məlikin Muvattasıdır. Müqəddəmdir, zao. Qızıl sənəd. İmam Məlik, rahimahullah, İbn-u Ənəs, İbn-u Məlik. Babasının adı nədir? Məlik. Babası böyük tabinlərdən olub, əxi. Böyük tabinlərdən olub. Özü 300-ə yaxın tabindən ilim alıb. İmam Məlik, rahimahullah. Ən böyük şagirdlər, ən böyük müəllimlərindən biri İbn-i Omarın mövlası olub, Nəfiyə. Ən böyük məşhur şagirdlərindən İmam Şafi, Sufyan Əs-Səvri, İbn-i Uyeynə, İmam Abdullah ibn-i Mübarak. Bunlar hamısı İmam Məlikin şagirdlərindən olub, tələbələrindən olub. İmam Məlik, rahimahullah, 40 ilə yazıl müvattasını. 40 ilə. Ona görə deyiblər ki, İmam Məlikin müvattası Buxari Müslimdən qabaqda da bunu bir qrup alimlər deyib İmam Şafi, misal üçün. İmam Şafi deyir ki, Allahın kitabından sonra ən doğru yazılan kitab müvattadır. İmam Məlikin müvattası. Lakin bir qrup alimlər də deyiblər ki, qabaqda deyil, eyni mərtəbədədir. Məsələn, Valiyullah Əd-Dəhləvi, rahiməhullah bunu deyir. Bir qrup alimlər də deyiblər ki, cümhur alimlər aşağıdadır, qardaşım. Aşağıdadır Buxari Müslimdən. Çünki orada Munqati, Mursəl rəvayətlər var. Ümumiyyətlə, Məlikin müvattasında mərfu olan hədislər də var, müvquf olanlar da var, sahabələrdə deyanır, tabinlərdə deyanır, böyük kitabdır. Hansı səhidir, Zavur? Hansı qabaqdadır? Cümhurun görüşü
haqdır ki, Buxari Müslimdən aşağıdadır. İmam Məlik Rahimahullah gözəl bir sözü var. Muvattasını yazanda, yazandan sonra 40 ilə. Gəlib dedilər ki, ya Məlik, Muvatta yazanlar çıxıb, onlar da yazıblar, neyinəcəksən? Deyir ki, cavabında, yazıblar, yazıblar deyir, Allah üçün olan qalacaq deyir. Bugünə qədər qalıb yoxsa yox? Bugünə qədər oxuyurlar, diyanmadan oxuyurlar, qardaşım. Allah Teala məqbul etsin, Məlik üçün. Əl-mühim, mövzu ilə bağlıdır, ver. Mövzuları, qardaşım, o, bax, Zaur. Bax, Zaur. Kutub-ı Sittə var, Kutub-ı Sittə. Orada o... Orada olan hədislər mövzuları hansıdır? Əhkamlar. Dinin böyük sahələrində olan məsələlər, düz dəxi. Və fərqlidir, yəni. Hamısında eyni deyil. Məsələn, İmam Məlikin muvattasını Kutub-ı Sittəyə niyə salmayıblar, kim bilir? Elə Məlikin muvattası salardılar da. Hansı qabaq yazılıb? Buxari Müslim yoxsa Muvatta? Muvatta qabaq yazılıb, əlbəttə. Amma salmayıblar altıya. Niyə salmayıblar? Çünki Kutub-ı Sittədə olan, Muvattada olan əhkam barəsində hədislər var. Hamısı Kutub-ı Sittədə mövcuddur. Müstəqil bura salmayıblar bunu. Ehtiyac olmayıb. Başa düşün, əxi. Və belə.